Mənim rəyim sərnoqunluqdə. Əgər istiroqçı hükumət məzhəbi də olmasın, əgər istiroq ki, təbiz cinsiyyəti xanımları olmasın, əgər istiroqçı da uşaqlar işləməsin, xiyavanlarda olmasın, xiyavanlarda yatmasınlar, əgər istiroqçı fəxr, bədbəxtlik və bihuqluq da olmasın, əgər istiroq ki, şəkəncə o zindan və edam olmasın, əgər istiroq ki, tamam zindəcanlıqda hər nə məsail ki, Cumhuriyyə İslamiyə vəsildi da olmasın, əgər istiroq azadlıq ola, əmniyyət ola, asayiş ola, refah ola, Cumhuriyyə İslami cərə sərnəqun ola. Mən o nənələr ki, dadxah eləyirlər Cumhuriyyə İslamını. O xanıvadələr ki, indiyəcən, tamam əzizlərin hər bəhanə ilə Cumhuriyyə İslami qətləam eləyibdi. Onlara cavab verirəm, mənim rəyim sərnəqunluqdur. Onlardan himayət eləyirəm. Onların səsiyəm. İstirəm ki, dünya eşitsin ki, İranın cəmiyyəti, İranın adamları Cumhuriyyə İslamını hiç istəmir heç, bəlkə istir ki, bu hükumət sərnəqun ola. Bizim rəyimiz sərnəqunluqdur.